Mən amma eşitmişəm ki, rəhmətli Məhəbbət Kazımovla nəsə biraz bir balaca incilik olub bu parodiyaya görə. Bir dəfə erkənliyi ilə gəlirdi o vaxtlar. Harsa deyim də bir 9 il bundan öncə. Onda təzə-təzə parodiya edir Məhəbbət müəllimi. Mənə zəng gəldi, nömrəsini də bilmirəm. Allah qəni gəlin rəhmət eləsin Məhəbbət Kazımova. Zəng gəldi, salam mələküm, ay bala. Dedim, mələküm, salam. Bala, başına dönüm, Fəqanda danışan. Deyirəm, bəli, Fəqandı. Haradasan sən? Dedim, kimdir soruşum? Məhəbbətdir. Bilmirəm axı Məhəbbət Kazımovdur birdən ki. Dedim, Məhəbbət kimdir? Məhəbbət Kazımov. Aa, dedim, müəllim, buyurun, eşidirəm, qurban olum. Nə idi? Ay bala, başına dönüm, Rusiyanın bütün şəhərlərində qulağıma xəbər gəlib çatır. Mən də deyirəm, niyə toya az-az gedirəm? Oradan həmin. Deyirəm, belə zarafa deyir də. İndi Məhəbbət müəllim sevən Məhəbbət müəllim sarı. Mən kimləri parodiya edirəm? Sizin hərdən deyirlər ki, Fəqan o toydadırsa, deyirəm ki, bütün müğənlər oradadır. Yox, indi hərənin sevəni çağırır, söhbəti yox. Dedim Məhəbbət müəllim, vallahi mən harda olmuşamsa, hansı məclisdə olmuşamsa əsəbləşməyin. Orada sizləri bir daha yada salmışam və bir daha alqışlatdırmışam mən orada. Mən problem yoxdur bala. Deyirlər ki, nə bilim, oxşadırsan, lağ eləyirsən. Dedim mən həqiqətən bir var təqlid eləyəsən, o insana alqışlatdırasan, yada salasan. Bir də var ki, indi bəziləri var adlarını çəkmirəm, güya parodiyir, amma lağa qoyurlar. O, yəni mənə aid deyil və kimsə utandırmaq mənə adət deyil. Dedim Məhəbbət müəllim, indi inşallah bir gün sizin yanınızda parodiya eləyərəm. Yox, bir gün yox, elə duruq gəlirsən elə mənim yanıma, xırdalanda mənim babı yetim var, burada canlı musiqi də var. Oxsan, bala, sənin alınmanı öpəcəm, başına dönüm. Oxumasan, neçə el mən bu sənətdə canımı qoymuşam. Mən onu sana icazə verməyəcəm. Danışdıq, dedim problem yoxdur. Dedim mən tək deyiləm, yanımda yoldaş da var. Onu düşürdü. Sənətkar var dedim yanımda. Sənətkar kimdir? Dedim Nihan Mədim Musayev də bir yerdədir yanımızdadır. Hə, ver ondan bir mən özümə. Dedim salam mələküm, ay məhəbbət. Niyə əsəbləşsən qurban oğlum? Yox, əsəbləşmə. Prost uşaqlar mə. Elə mən də qoy elə Fəqan balayla bir yerdə gəlirik ora. Hə, gəlin. Məhəbbət müəllim də rəhmətli ustozlar düzəlkirə Nihan Mədim də yerdə. Hamı qəşəng ustoz. Gəldi qapıda qarşıladı xırdalanda. Gəldi yaxınlaşdı, görüşdü elədik. Ben Yamədim mənim, ha? Dedim, valla bilsən elə Məhəbbət müəllim. Elə mən də. Hə, desən mənim başıma da oynatsan qardaş, ki, görürsən. Keçdim səri, özünə bəzə həyəcanlıyam. Belə, əstəğfurullah, qorxan oğlan deyiləm. Sadəcə olaraq, hörmət mənasında deyirəm, Məhəbbət müəllim, buyurun, qurban olalım, buyurun. Oxu, müşahidə eləyin. Qoyun, nə oxurdun, onu oxuyun. Dedi, oxusan alından öpəcəm. Ah, basın, dedim, mənim gözüm üstə. Hoşu sen şun görme kara bana gel bana. Hiç muhabbetim ama bu kadar. Hellendeyim tasvir, kumcanda tasvirdim. Sonluq necə oldu? Hə, sonluq elə parodiyaladım da burada bu günlərim qısa elədim də indi veriləşən formatına uyğun. Orada tam rahat Məhəbbət müəllim yaxınlaşdı belə. Mən elə birdim, yəqin tutuzdura bilmədim. Və biraz da həyəcan varam Məhəbbət müəllim qabalı Məhəbbət müəllim parodiyamı. Belə yaxınca. Deyirəm Məhəbbət müəllim, qurban ol. Yəni bəlkə də ola bilsin yorunuğa məclisdən çıxaram. Yaxınca bacı oğlu. Deyirəm Məhəbbət müəllim, nur və qurban ol. Mən bayaq nə dedimsə, dedim əgər xoşuma gəlsə alnından öpəcəm. Dedim, hə qadan qalara belə alnımızı attım.
öptü. Həqiqət Allah qəni qərəmədə. Dedim mənə cavaza verirəm. Biraz da daha üzərində məşğul ol başına dönüm. Oxu getsin. Dedim Allah razı olsun. Çox sağ ol Fəqan. Təşəkkür edirik. Bilirsiniz, parodiya edirsiniz bəzi şeylərdə biz gülürük, amma sənin bu parodiyan nə bilim oğlum, mənə çox pis təsir elədi. Nə mənalı yəni? Yəni hə, kövrəldi, hə, birdən tamaşa edirəm başqa düz başa düşər, hə. Allah razı olsun. Yox, başqa cür yox. Yəni çox yaxşı oxudum. Çox sağ olun müəllim. Allah razı olsun. Yəni sizin üçün böyük sənətkarın bu sözləri demə mənim üçün böyük bir nəticədir. Təşəkkür edirəm. Allah razı olsun. Mən Allah rəhmət eləsin Qədir Rüstəmovdu, Səxavət Məmmədovdu. Onların da səsini parodiyə edirəm. İnşallah növbəti verilişlərdə də bu günlərim vaxt azdır. Yəni